Matt Walker karikaturaçı rəssamdır. O, Vaşinqton yaxınlığında yerləşən politika-siyasi jurnalistika şirkətində karikaturaçıdır. Biz ciddi mövzularla bağlı ciddi şərhlər veririk, lakin bunu tam ciddi olaraq etmirik. Öz fikirlərimizi məzəli şəkillərlə çatdırırıq. Pulitzer mükafatı laureatı olan karikaturaçı deyir ki, siyasi karikaturanın əsas üstünlüyü bir fikri çox tez zamanda çatdıra bilməsidir. Mən bir şəkil çəkib ona kiçik şərh yaza bilərəm və onu 4 saniyədə oxumaq olar. Söz sizə tez və güclü təsir edəcək və siz bunu hiss edəcəksiniz. Məsələn, bu karikaturada Walker Amerikalı rəssam Norman Rockwell'in Amerika incəsənətinə əks etdirən ikonik rəsm əsərlərindən ilham alıb. Karikaturaçı bildirir ki, bu illər ərzində onun sənəti olduqca inkişaf edib. Mən 40 il əvvəl karikaturalar çəkməyə başlayanda qəzetlərdəki şəkillər adətən ağ-qara idi və bir sütunda yerləşdirilirdi. İndi isə onlar rəngli, animasiyalı və qrafik siyasi novellalar şəklində ola bilər. 2018-ci il jurnalist Jake Halperin və illüstrator Michael Sloan'ın Pulitzer mükafatı almış və Vaşinqtonda Newseum-da təqdim olunan bu işi kimi. Karikaturalar seriyası 2016-cı ildə öz ölkələrindən ABŞ-da sığınacaq almaq üçün səyahət etmiş iki Suriyalı ailənin hekayəsindən bəhs edir. Patsy Rule Newseum-da sərgilər üzrə prezident köməkçisidir. Bu ölkənin yarandığı gündən redaksiya karikaturaları mühüm məsələlərin müzakirələrində və debatlarda istifadə olunub. Məsələn, Benjamin Franklin'in Ya Azadlıq, Ya Ölüm 13 koloniyanı birləşdirən bölünmüş ilan karikaturasından başlamış. Beləliklə, karikatura həmişə bu ölkənin bir hissəsi olub və fikir və debatların azad şəkildə çatdırılmasında istifadə olunub. Lakin bəzən ifadə azadlığı baha başa gəlir. 2015-ci ildə İslamçı terrorçular Məhəmməd Peyğəmbərin karikaturalarını nəşrindən sonra Fransanın satirik Charlie Hebdo jurnalının ofisinə hücum etmişdir. Hücum zamanı bir sıra tanınmış karikaturaçı rəssamlar daxil olmaqla 12 nəfər ölmüşdü. Mövcud rejimi və ya siyasi xadimləri tənqid etmək cəsarəti olduğu üçün bir çox karikaturaçı öz ölkələrindən qaçmaq məcburiyyətində qalırlar. Many cartoonists have had to flee their countries because they were brave enough to take on regimes or political figures. Walker ümid edir ki, bu çətin zamanlarda insanlar karikaturaların əsas mahiyyətini başa düşəcəklər. I think the good kind of political cartoon. Fikrimcə, yaxşı siyasi karikatura həqiqətən də müəyyən qədər yumorla birlikdə çox gözəl siyasi yanaşma təklif edərək insanları qəzəbləndirmək deyil, düşünməyə vadar edə bilər. I'm angry, but we'll make them think.